Akşamımız hayır, hürmetli izleyicilerim. Uca Allah'tan bütün şehitlerimize rahmet dileyirəm. Allah onlara rahmet etsin. Bilirsiniz ki bugün bizim şehit generalımızın dəfin mərasimi olub, digər zabitlerin dəfin mərasimi olub. Biz çok ciddi itki vermişik. Bizim vətənpərvər, bu milleti sevən, qanıyla, canıyla sevən generalımız, hərbiçilərimiz, əskərlərimiz şəhid olublar. Allah onlara rəhmət eləsin. Onların qanı yerdə qalmayacaq. Azərbaycan dövləti, Azərbaycan xalqı bu şəhidlərimizin qisasını alacaq. Mən inanıram və dünən gördüklərim də bir daha sübut etdi ki, xalqın coşkusu, xalqın həmrəliyi, xalqın ayağa qalxması göstərdi ki, xalqımız bu şəhidlərin qisasını alacaq, mütləq alacaq, buna əmin olun. Əziz həmvətənlər, mən dünən Bakıda baş verən hadisənə qədər bir neçə kəlmə demək istəyirdim. O cümlədən dünən Xaçmazda, Xaçmazlı gənclərin həbsinin, pərdə arxası məqamlarını sizlərə çatdırmaq istəyirdim. Lakin iş elə getirdi ki, bu efirə çıxmamışdan öncə bir məlumat daxil oldu. Mən bunu sizə mütləq çatdırmalıyam. Bu Azərbaycanın Xarici İşlər Naziri Elmar Məmmədyarovla bağlı məsələdir. Artıq müəyyən iddialar yer alıb ki, bu saatlarda Elmar Məmmədyarov vəzifədən çıxarılıb deyənlər də var. Gözaltına alındığını deyənlər də var. Lakin ən ciddi məqamlardan biri bundan ibarətdir ki, bugün Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Nazirlər Kabinetinin geniş yığıncağını keçirib, biz bunlara qədər məlumat yaymışıq. Bu yığıncaqdan məlum olub ki, Elmar Məmmədyarov əslində kimdir? Uzun müddətdir bizim dediklərimiz, xalqın dedikləri bir daha sübutunu tapdı. Mən istəyirəm ki, Nazirlər Kabinetinin yığıncağında gedən bir parçanı olduğu kimi dövlət başçısının dediklərini də, baş nazirin dediklərini də və dövlət başçısının İlham Əliyevin sonunda dediği bir fikirlər, bəzi fikirlər də sizlərə çatdırım. Və mən bir hissəni siz üçün olduğu kimi oxuyuram. Görün, prezident nə deyir? Təsadüfən deyilmi ki, xalqın gözü tərəzidir. Ona görə bizim hakimiyyət xalq hakimiyyətidir, xalqın iradəsinə əsaslanan hakimiyyətdir. Ona görə də mən bütün bu sualları çılpaqlığı ilə ictimaiyyətə təqdim edirəm. Bu son bir neçə gün ərzində ancaq mənim göstərişlərim əsasında addımlar atılıb. Mənim köməkçim Hikmət Hacıyevlə gündə bəlkə də 10 dəfə təmasdayam. Onu belə elə, bunu belə elə, onu buna deyil. O təlimatı bura idi. Xarici İşlər Nazirliyi nə ilə məşğul idi? Bunu Azərbaycan Prezidenti İlham Əliyev deyir bu sözləri. Harada idi? Ayın 12-sində hadisələr baş verəndən sonra biz iş yerimizdə idik. Baş nazir iş yerində, mən iş yerimdə səhərə qədər. Müdafiə naziri, baş qərargah rəisi, həmçinin dövlət təhlükəsizlik xidmətinin rəisi, daxili işlər naziri, xarici keşfiyyat xidmətinin rəisi, təhlükəsizlik şurasının katibi gecə səhərə qədər iş yerində. Mən xarici işlər nazirini tapa bilmədim. Mən Əli Əsədovdan soruşdum, haradadır. Sənə nə dedi? Sonra dövlət başçısı üzünü baş nazir Əli Əsədova tutub müraciət edir. Əli Əsədov deyir ki, mən, cənab prezident, mən soruşdum, dedi ki, mən evdə işləyirəm, Elmar Məmmədyarova zəng etdim, sizin dediklərinizi ona dedim, soruşdum ki, bu hadisəni sən nə vaxt eşitmişsən və harada olmuşsan? Dedi, evdə işləmişəm. Dedim, saat pa saat mənə de harada olmuşsan? Yenə dedi ki, evdə işləmişəm. Gün orta saat 3-də işləmişəm. Sonra, daha sonra dedi ki, təqribən saat 6-da, 7-də Hikmət Hacıyevə telefona danışıb, İndi siz dediniz, Hikmət Hacıyev sizin təlimatları ona çatdırandan sonra deyib ki, bizim BMT-dəki nümayəndəmiz Yaşar Əliyevə danışıb. Bax, bu qədər. Mən sizin verdiyiniz tapşırıqları ona çatdırdım. Dedim ki, belə olmaz. Biz hamımız iş yerindəyik. Prosesləri cənab prezident idarə edir. Xarici işlər naziri olaraq sən bunu et. Sizin dediyiniz tapşırıqları. Soruşdum ki, evdə nə işləyirsiniz? Sən gəl iş yerinə, kabinetinə və s. Tapşırıq belə oldu. Ondan sonra hadisələr məlumdur. İlham Əliyev daha sonra belə deyir, yəni Əli Əsədova çıxışından sonra daha dərinə getmək istəmirəm. Bir çox şey deyə bilərəm. Hesab edirəm ki, bu kifayətdir. Ancaq biz hamımız,
Həm rəhbər vəzifələri olanlar və ictimaiyyət bilməliyik, real mənzərə nədən ibarətdir ki, düzgün addımlar ataq. Biz hər gün, hər dəqiqə ölkəmizin maraqlarını qorumalıyıq. Əlisən vətənlər, bu da bizim 17 il Xarici İşlər Naziri işləyən Elmar Məmmədyarov müharibə başlayanda evdə oturub işləyirmiş. Və evdə xəbər tutur bu hadisələrdən. Və biz dəfələrlə Elmar Məmmədyarovla əlaqədar çıxışlar deyəndə, onu tənqid edəndə, istifasını tələb edəndə bəzilərinin xoşu gəlmirdi. Çünki bu bəziləri özləri də Elmar Məmmədyarovun bir tayıdılar. Bu ölkə rəhbərliyində təmsil olunan bəzi şəxslər, bu yerlərdə təyin edilən bəzi şəxslər, hüquq mühafizə orqanlarında işləyən bəzi şəxslər. Bunlar da bunu bir tayıdılar və ona görə də xoşlarına gəlmirdi. Və fikir verin, prezident deyir ki, xalqın gözü tərəzidir. Bəli, xalq deyirdi. İctimai siyasi fəallar deyirdi. Jurnalistlər deyirdi. Siyasi partiya liderləri deyirdi. Hətta axır vaxtda iş öyrə çatmışdı ki, Elmar Məmmədyarov ermənilərlə iş birliyində 5-ci kolonun təmsilçisi kimi ittiham edilirdi. Yadınıza gəlirəm, mən buradan ölkənin hüquq mühafizə orqanlarının rəhbərlərinə müraciət edərək dedim ki, bu adam haqqında deyilənlər düzdürsə tədbir görülsün, düz deyilsə təksib olunsun. Nə Elmar Məmmədyarov münasibət bildirmədi, nə hüquq mühafizə orqanlarının rəhbərləri münasibət bildirmədi və gördünüz ki, Azərbaycan Respublikasının prezidenti bugün hər şeyi çılpaqlığı ilə dedi və təbii ki, 17 ildə Azərbaycanın xarici siyasət idarəsinə bu şəxs rəhbərlik edibsə və bu şəxs müharibənin baş verdiyini evində işləyirsə və heç narahat olmadan, heç iş yerinə də gəlmirsə, təbii ki, biz bu cür vəziyyətlərlə üzləşməliydik, bu cür qəfil müharibəyə cəlb olunmalıydıq və bizim bu cür də xarici siyasətimiz olmalıydı. Beləliklə də Azərbaycanın son 17 ildə apardığı xarici siyasətinin çox uğursuz olduğu bir daha üzə çıxdı. Daha bunu mən demədim. Əzizim vətənlər, bilirsiniz ki, dünən ölkəmizin paytaxtında 10 minlərlə insan ayağa qalxdı. Əvvəlcə Sumqayıtda başladı hadisə, sonra Bakıda davam elədi. Sumqayıtda mərhum generalımızın Polad Həşimovun, şəhid Polad Həşimovun evinin qarşısına yığışdı əhali. Orada miting başladı. Bu, milli ordumuza, dövlətimizə dəstək mitingi idi. Sonra hadisələr Bakıda cərəyan elədi və insanlar 10 min küçələrə axışdılar. 10 minlərlə insan Qarabağ deyə hayqırırdı. Azərbaycan deyərək hayqırırdı. İnsanlar əllərində milli bayraq, ölkə prezidenti və Ali Baş Komandan İlham Əliyevdən tələb edirdilər ki, onlara silah verilsin və ön cəbhəyə geçsinlər. Bu xalqın coşqusu idi. Bu Azərbaycan xalqının Azərbaycan dövlətinin yanında olmasını göstərdi. Uzun illərdən sonra Azərbaycan xalqı bir daha sübut etdi ki, müxtəlif çəkişmələrdən, ayrı siyasi düşüncələrindən, mənsubiyyətlərindən, siyasi mənsubiyyətlərindən asılı olmayaraq, torpaq məsələsində Azərbaycan xalqı öz dövlətinin yanındadır, Azərbaycanın yanındadır və Ali Baş Komandanın əmrini gözləyir. Və dünən ölkənin ictimai siyasi həyatında baş verənlər göstərdi ki, Azərbaycan xalqı sona dək işğal edilmiş torpaqlar uğrunda mübarizəsini davam etdirəcək, geri çəkilməyəcək. Azərbaycan xalqı dünən bunu bütün dünyaya nümayiş etdirdi. Düşmən ermənilərə də, qonşu Rusiyaya da, İrana da, Avropa ölkələrinə də, digər ölkələrdə öz həmrəliyini, dövlətin ətrafında necə sıx birləşməsini, Qarabağ məsələsindən geri çəkilməyəcəyini açıq şəkildə bəyan etdi. Bilirsiniz ki, pandemiya döyürdü, çətin şəraitdir. Bəzi adamlar evdən çıxa bilmirdilər, bəzi adamlar sosial vəziyyətləri
Həddindən artıq çətindir, ağırdır. Elə bir gün alınan məlumata görə də 500-dən yuxarıdır. Xəstəliyə yoluxanların, koronavirusa yoluxanların 7 nəfər dünyasını dəyişib, Allah onlara rəhmət etsin. Bu rəqəmlər enmir ki, enmir. Lakin buna baxmayaraq, küçələrə çıxan, əllərində milli bayrağımızı qaldıran 10 minlərdə insan heç nə istəmədilər. Nə çörək istəmədilər, nə su istəmədilər, nə 190 manatı istəmədilər, nə sosial tələbləri irəli sürmədilər, nə kommunal xərcləri problemlərini irəli sürmədilər, hökumətdən heç nə istəmədilər, dövlət başçısından heç nə istəmədilər. Əksinə, dövlət başçısının Ali Baş Komandanın yanında olduqlarını, ona dəstək verəcəklərini, milli ordumuza dəstək verəcəklərini bildilər. Şəhidlərimizi andılar, şəhidlərimizin qisasını tələb etdilər. Yalnız nə istədilər? Ölkə prezidentindən və Ali Baş Komandanından bircə şey, bizə silah ver, biz torpaqlarımız uğrunda döyüşə getməyə hazırıq, əmir gözləyirik. Mən dünən Azərbaycan xalqının göstərdiyi bu əzimkarlığı evlərindən, 10 minlərlə adamın evlərindən çıxaraq yürüş etməsini və eşitdiyiniz və yaxud dediyim şüarları səsləndirilməsini çox böyük hadisə hesab edirəm. Bu Azərbaycan xalqının üçün bir tarixi hadisə idi. Azərbaycan xalqı bütün dünyaya o cümlədən bizi sevməyən qonşu ölkələrə də göstərdi ki, siz nə qədər təbliğat aparırsınızsa aparın, siz nə qədər Azərbaycana qarşı ikili, üçlü standartla irəli sürürsünüzsə sürün, xeyri yoxdur. Azərbaycan xalqı öz dövləti ilə birlikdədir. Bu belə oldu və belə də olacaq və açıq şəkildə deyəcəyəm, Azərbaycanda yadınıza gəlirsə mən bir neçə dəfə, neçə gün bundan öncə söylədim ki, bizdə də bəzi partiyanın rəhbərləri müəyyən bəyanatlar verdilər, verirdilər, bəyanatlarında deyirdilər ki, Azərbaycanda dövlət çevrilişi hazırlanır. Sizlər gördünüz. Bəli, mən istisna eləmirəm ki, insanların bu cür yığılmasını və hadisənin tamamilə başqa məcrada, bu məcraya yönəlməsini planlaşdıran qüvvələr var idi və həmin qüvvələrin qarşısı alındı. Dünən Azərbaycan xalqı heç bir daxili qarşı durmaya getməyəcəyini, Azərbaycan torpaqları uğrunda, işğal edilmiş torpaqlarımız uğrunda mübarizədə həmrəy olduğunu, bir yerdə olduğunu, çəkici bir yerə vuracağını nümayiş etdirdi. Və bizi istəməyən düşmən ölkələrin, düşmən siyasi dairələrin arzuları ürəklərində qaldı. Lakin dünən Milli Məclisin qarşısına yığışan insanlar Azərbaycan, Qarabağ deyib hayqıranda, Adi Başkomandana müraciət edəndə və yalnız işğal edilmiş torpaqlarımızla əlaqədar şüarlar səsləndirəndə görünür bu Azərbaycanda bəzi qonşu ölkələrin yallarından istifadə edənlərin xoşuna gəlmədi. Bu 5-ci kolonun xoşuna gəlmədi. Bu 5-ci kolon deyirlər. Mən bu məsələdə çox az sonra aydınlıq gətirəcəm. Və mən bir günləri baxdım, elə bu məsələdən danışarkən mənim, deməli, həmkarlarım da bu məsələdən danışırdılar və müəyyən məsələləri müzakirə edirdilər. Bu insanlar, deməli, Reaksiya TV-nin baş redaktoru Zaruq Qərboğlu və Xural televiziyasının, internet televiziyasının rəhbəri idi, Əvəz Zeynallı idi. Onlar da orada 5-ci kolon deyirdilər. Lakin adamlar çaşmaq hala ki, 5-ci kolon söhbət hansı ölkələrin, ölkənin konkret ölkələrin 5-ci kolondan gedir və mən bunu sizə deyəcəm. İstər Sumqayıtda, mən dünən bir səhərə qədər yatmadı, yəni tək mən yox, sağ olsun, Şimal regionunun əhalisi, elə Xaçmaz rayonunun əhalisi, səhərə qədər yatmadılar, telefon rabitəsində oldu müxtəlif adamlarına. Bunlara da aydınlıq getirəcəm nə baş verdiyini və Milli Məclisin önündə də, Sumqayıtda da bir sıra dini şüarlar səsləndirildi. Mən həmkarlarımdan da xahiş edirəm, bəzi ekspertlərdən də xahiş edirəm, bəzi siyasi partilərin rəhbərlərindən. Niyə üstündən keçirsiniz ki,
ne bileyim dini şuarlar seslendirdiler, filan konşu ülke, ne bileyim hansız ülke, dini şuarları seslendirenler, deməli İran'ın Azerbaycan'daki təxribatçı kuvvetleriydi. Yani canlı yayımı izleyende bunu açıq aydın görmek olurdu. Ölkədə ölkə başçısının, digər insanların istifasını tələb edənlər, bu Milli Məclisdə soxulanlardan gedir bəzi qruplardan, bunlar da şimaldan idarə edilən və burada 5-ci kanun nümayəndələridir. Bunların maraqları həmişə üst-üstə düşüb. Gördünüz ki, Milli Məclisdə daxil oldular. Milli Məclisin içərisində müəyyən təxribatlar törədildi, sındırıldı. Orada stol və sonradan polis qüvvələri Milli Məclisi boşaltdılar və su şırnaqlarından istifadə edildi, rezin güllərdən istifadə etməyə məcbur oldular və bu nəhayət miting dağıdıldı. Bu miting dağıdılmalı idi mi? Bu miting belə mi sona çatmalı idi? Qətiyyən yox. Bilirsiniz mi nə baş verdi? Bu qüvvələr, məhz Azərbaycana düşmən kəsilən qüvvələr, məhz Azərbaycanda, Bakıda daxili qarşı durma salmaq istəyən, nə bilim, indi görünür o partiyanın bəzi rəhbərlərinin bəyanatları düz olub. Yəni, Azərbaycanda dövlət çevrilişi hazırlamaq istəyən qüvvələr görəndə ki, insanlar küçələrə çıxıblar, yalnız Qarabağ deyib qışqırırlar, yalnız işğal olmuş torpaqlarımızın azad olunmasını istəyirlər, Tovuz bölgəsinə gedmək istəyirlər, düşmənlə üzbəz vuruşmaq istəyirlər, şəhid olmaq istəyirlər, lakin torpaqların azad olmağını istəyirlər, bunların xoşuna gəlmədi. Əhalinin bu etirazı, çünki pusquda durub gözləyirdilər ki, çalışırdılar ki, bu insanlar, on minlərlə insanın şuarlarını başqa səmtə yönəlsinlər və yönəldə bilməyəndə Milli Məclisin binasına daxil oldular və bəzi qrupların, deməli, təxribatlarının qarşısı kəskin şəkildə alındı və tezliklə alındı. Lakin bütün bunlara baxmayaraq, bu xırda qrupların törətdiyi hərəkətə baxmayaraq, onlar on minlərlə insan içində heç kəs idilər və heç nədirlər və belə də olacaqlar. Mən dəfələr isə demişəm, bu dövlətə əl uzadan, bu dövlətin, bu xalqın birliyinə əl uzadan istəyir Rusiyadan olsun, İrandan olsun, erməni-pərəst qüvvələr olsun, fərq edəməz, arzuları ürəklərində qalacaq. Azərbaycan xalqı bunları məhv edəcək. Xalq məhv edəcək. Xalq qoymayacaq. Necə ki, dünən xalq bəzi qruplarla həmrəy olmadı. Heç onları həbs etmək lazım deyildi. İndi bugün dedilər, cinayət işi qaldırılıb. Niyə görə? Elə bir gün mənim dediyimi başqa ictimai siyasi fəallar deyirlər. Əsas məsələ ora yığılan, yəni enerji soğulan müəyyən gənclərdir. Ola bilsin, öyrədiliblər. Ola bilsin, başqa onlara məlumat verilib. Ola bilsin, heç hadisələrin gedişindən məlumatları yoxdur. Ola bilsin, onlar heç məsələnin nədən ibarət olduğunu o qədər də yaxşı anlamırlar, dərk eləmirlər. Əsas məsələ bu qüvvələrin arxasında duran, onları öyrədən, ora göndərən, Milli Məclisin içərisində girməyə sövq vadar eləyən adamlardır, pərdənin arxasında duran adamlardır. Bu gənclər tutaq ki, həbs eləyiblər, cinayət işi qaldırdılar, dedilər, hən girdim içəridə iki dənə stolu sındırdım. Ola bilər onların içərisində müəyyən rəhbərlər olsun, yəni dəstək idarə edənlər. Amma ümumilikdə yəni canlı yayımla izləyəndə bir növ emosional gənclər idi və təbii ki, onların arxasında duran qüvvələr vardı. Və dünən miting başlayandan yəqin fikir verdi, sosial şəbəkələrdə nə qədər yalan məlumatlar yayıldı, nə qədər təxribatçı məlumatlar yayıldı. Hətta ermənilər belə, ermənilər çox fəal idilər sosial şəbəkələrdə. Həddindən artıq fəal idilər. Və çalışırdılar ki, dezinformasiyalarla xalqı, insanları təxribata çəksinlər. Və bir daha deyirəm, Azərbaycan xalqı dünən düşmən ermənilərə öz iradəsini nümayiş etdirdi və inandırıram sizi. Hətta o insanlar oradan dağıdılmasaydı, qalsaydılar, bugün Azərbaycanda 1 milyon, 1 milyon yarım insan küçələrdə dayanacaqdı, Qarabağ deyib hayqıracaqdı və ermənilər bilməlidirlər bu düşmənlərimiz. Onlar çox kiçikdirlər.
Bu qaraçılar bir balaca bir qəbilə tayfa kimi bir şeydir və Azərbaycan xalqı elə silahsız yürüş edib, onların üstünü onları tapdalayıb keçər. Dünən sifətləri qəzəbli insanları gördünüz. Yəni kişiləri yox, gəncləri yox, qadınları da gördünüz. Onlar hazır idilər. Və təsəvvür edin, ermənilər bunu bilsinlər. Sabah o insanlar əllərində silah verilsə və Qarabağa yürüş etsələr, mən sizə açıq deyirəm, bir gün artıq bunu bəyan eləmək olar. Dağlı Qarabağda bir dənə erməni qalmayacaq. Eybi yoxdur, şəhid verərik, içki verərik, amma erməni orada qalmayacaq. Ermənilər bunu dərk eləsinlər, dərk eləsinlər və torpaqları azad eləsinlər, nə qədər ki geç deyil və gedib Tovuzda Kremlindən bəzi dairələrin sifarişi ilə Azərbaycan ərazisində girmələr də bunların təsadüfü deyil. Mən keçən dəfə sizə dedim, mənə bir ay bundan qabaq demişdim ki, məhz həmin istiqamətdən Azərbaycana hücum gözlənilir və bir gün mənim dediklərimi artıq başqaları təsdiq edədilər ki, doğrudan da onların hücum eləməsi məhz bu istiqamətdən təsadüfü deyil. Mən belə qənaətə gəlmişdim bir ay bundan qabaq ki, ermənilər rusların fitvası ilə Qazaxa, Toz istiqamətinə hücum edəcəklər. Oradan Bakı Tiflis Ceyhan xətti keçir. Ermənilərin məqsədi Bakı Tiflis Ceyhan xəttini vurmaqdır. Rusiya məqsədi Bakı Tiflis Ceyhan xəttini nəzarətə götürməkdir. Azərbaycanı blokadaya almaqdır. Bizim kəməri düşmənlərin əlinə verməkdir. Mənim təhlillərim bir ay bundan öncə belə idi və bunu da Facebook səhifəmdə bildirmişəm və bəzi insanlar da bu fikirlərimi mən bölüşmüşəm. Mən bu gün də bunun üstə dururam. Təsadüfü deyil, o Azərbaycanı geniş miqyaslı müharibəyə cəlb etmək istəyirlər. Fikir verin. Təsadüfü deyil ki, Azərbaycan ordusu bir gün Qarabağ qalıb, Tovuz istiqamətindən dövlət sərhədində döyüşməyə, özünü müdafiə etməyə məcburdur. Ermənilər bunu istəyirdilər. Bəziləri deyir ki, niyə Qarabağ yox? Biz Azərbaycan ordusu nə etməlidir? İmkan verməliyik ki, Tovuz istiqamətində ermənilər hücum etsin, gəlib bizim torpağımızı işğal etsinlər. Kəmərimizi də sonradan ələ keçirsinlər, qeyri-mümkündür. Və onlar oradan pozdular, bu təxribatı və biz də cavab verməliydik. O ayrı məsələdir ki, bəzi hərbiçilər, ekspertlər deyirlər ki, Azərbaycan cavab tədbiri olaraq Qarabağdan ermənilərə hücum eləməliydi. Lakin siz fikir verdiniz, ermənilər Naxçıvan istiqamətindən də, heç Qarabağa aid deyil, orada da atışkesi pozdular. Və çox sağ olsun bizim milli ordumuz bugün, Naxçıvan istiqamətindən onların texnikasını yerlə yeksan etdi. Baxın, fikir verin. Ermənilərin deyilən məlumatlara görə ermənilər 200-ə yaxın itki veriblər. Bizim də itkimiz var. Biz bunu Azərbaycan tərəfi bunu gizlətmir. Müharibə gedir. İtki olacaq, şəhid olacaq. Aydın məsələdir. Bugün bütün Azərbaycan xalqı şəhid olmağa hazırdır. Və əgər bugün bizim mərd, vətənpərvər, damarlarından millət qanı, axan, generalımız şəhid olubsa, 18 yaşlı əsgərimiz şəhid olubsa, biz niyə şəhid olmayaq ki? Və bizim də yaşamağa haqqımız yoxdur. Torpaqları işğal altında olan bir xalqın dinç, sakit dayanmağa bir haqqı yoxdur. Biz düşmən erməni xalqına hər tərəfdən zərbə endirməliyik. Hər bir cəhətdən də, informasiya tərəfdən də. Nə imkanımız var? İstər bu erməni Rusiyada olsun, İranda olsun, Türkiyədə olsun, Avropada olsun, nə imkanımız var biz bunlara zərbə endirməliyik. Və mən bugün bir məlumat oxudum ki, Fransadakı səfirliyimizdə ermənilər qarşısında təxribat törədiblər ciddi, bəziləri deyə ora hücum eləyiblər, nə eləyiblər, bunları dəf etmək lazımdır. Mən orada yaşayan Azərbaycanlara müraciət edirəm. Açıq savaş başlanmalıdır ermənilərlə. Söhbət ideoloji savaşdan gedir. İndi xarici ölkədir. Bunları yerində oturtmaq lazımdır. Nə törədirlər, onlar öz səfirliklərinə qarşı da eyni hərəkət törətmək lazımdır. Və bizim cavab tədbirlərimiz hər yerdə olmalıdır. Diplomatiyada da olmalıdır. Hərbidə də olmalıdır. İctimai həyatda da olmalıdır. Bütün cəhətlərdən ermənilərə, bu düşmən erməni xalqına zərbə endirməliyik. Başqa çıxış yolu yoxdur. Kim bundan başqa nə deyirsə yalan danışır, sizləri aldatır. Erməni bir daha deyirəm. Erməni adlı bir xalq nə qədər ki torpaqlarımızı işğal etdiyi torpaqlarımızı azad etməyib düşməndir.
Bu at, bu insanlar mahvedilmeli. Ve biz hamımız, o cümleden ben de, dünen payitaht kişilerine çıkan on binlerle vatandaşımıza sağ ol deyirik, aferin deyirik, çok sağ olsunlar. Onlar bu halkın iradesini nümayiş ettiler. Onlar bu halkın birliğini nümayiş ettirdiler. Onlar Azerbaycan halkının devletin yanında olduğunu gösterdiler. Onlar Azerbaycan halkının böyle bir megamda hiçbir karşı durmaya gitmeyeceğini nümayiş ettirdiler. Çok sağ olsun bizim vatandaşlarımız. Çok sağ olsun. Allah ölenlere de rahmet eylesin. Ve biz sakit olmamalıyız. Biz şehitlerimizin kanını, kısasını almalıyız. Lakin təəssüf doğuran bir sıra meseleler de oldu. Bu da nedir? Ve bir günleri bunu benim hemkarlarım Zahid Qəriboğlu da dedi, evvel Zeynallı da dedi. Ve yani öz verişlerinde bildirdiler. Ben tamamıyla onları bu meselede şerikem. Nedir mesela? Azerbaycan televizyon kanalları. Azerbaycan Dövlət Televiziyası, İctimai Televiziya, diğer telekanallar. Ben defalarca buradan deyirim, deyirdim ki Azerbaycan'da informasiya siyaseti sıfırdı. İnanın bana, ben 30 ilden çoxdur ki siyasetle meşgulam, jurnalistim. O dövrler, hadiseleri 87. ilden hatta ermeniler bize karşı ilk hain beyanat verenden, onlara cevap verenlerden bu regionda birim ben olmuşum. Mən dünən, az o vaxtı dəb idi və bu cür vəziyyətlər yarananda Hindistan filmləri göstərdilər. Bax, sanki heç nə değişməyib. Mən başa düşəmirəm. Bu, Azərbaycan Dövlət Televiziyasını, İctimai Televiziyanı idarə edənlər keçən əsirdə mi qalıblar? Biz hansı əsirdə yaşayırıq? Niyə nümayiş olunmur xalqın dünənki aksiyası? Niye gösterilmir? Niye ziyalar çıkarılmadı? Niye canlı yayım gede gede? Ziyalar çıkış edemirler. Ben Türkiye'nin tecrübesinden bilirim. Fikir vermiş mi ki? Türkiye'de bu cür hadiseler yarananda, hatta FETÖ söhbəti meselesi olanda, bütün ziyalılar, parti sədrləri canlı yayınlara çıkırdılar, hadiseleri gösterirdiler, paralel ziyalıların fikirlerine kulak asırdılar. Dünün meydanda hiç kimde yok idi. Bir neçə deputatımız bizim, ben bilirim, milletvekilleri Qənirə xanım Paşayeva, bildiğime göre Qənirə xanım Paşayevanın evini ermeniler vurublar. Özü de xəsarət alıb, yani yıxılarak xəsarət alıb, qolu, diline göre qolu sınıb, Allah şəfasını versin. Adil Əliyev, parlamentin sədr müavini, daha bir neçə nəfərdən başqa mən döyüş bölgesinde olan veya dünen halka arasında olan adam görmedim. Bu necə ola bilər? Bu insanlar milletin vəkilləridir. Halk da bu millet vəkillərinin oturduğu parlamentin binasının karşısındadır. Haradaydı millet vəkilləri? Haradaydı bu şərəf ordeni, şöhrət ordeni, nə bilim nə ordeni alan ziyalılar? Haradaydılar? Niye halkın arasında yok idiler? Niye halkın karşısına çıkmırdılar? Niye halka söz demirdiler? Niye halka hareketi demirdiler? Haradaydı bunlar? Heresi günde bir ev alır. Heresi günde prezidente bir mektup gönderir. Ben bildiğime göre günde Mehriban Hanım'a min dene müracaat olur ki nöbeye durublar. Bazı senet adamları, bazı ziyalılar. Ev verin, ev verin, ev verin. Ev bilirsiniz mi kime verilmeliydi? Ev verilmeliydi şehit olunmuş generalımıza. Böyle bu cür insanlara. Bazen villalara elinden alınıp o general yaşamalıydı. Şehit generalımız o evde. Siz gördünüz dünenler onun yaşadığı binanın fasadda ne gündeydi. Ve insan o evde kirayede yaşayıp ona devlet tarafından verilen evi de bir şehit ailesine verip mən fəxr edirəm, milletimin belə generalı var. Mən fəxr edirəm, Azərbaycan xalqı bu cür general yetişdirib. Bugün Azərbaycan müdafiə sahəsində də, digər sahələrdə də belə insanlar rəhbərlik edəmədilər. Daha orden medal üçün
Məddahlıq, yaltaqlıq edənlərə ev verilməməlidir, mənzil verilməməlidir. Geçsinlər alsınlar hardan istəyirlər. Mən başa düşə bilmirəm. Azərbaycan Respublikasının prezident aparatı nə deyib, ev verən təşkilatdır? Bəli, ev verirlər, mənzil verirlər. Mənzil verirlər bu cür insanlara, mənzil verirlər şəhid ailəsinə, Qarabağ döyüşçüsünə, Qarabağ əhlinə, az təminatlı ailələrə, əhalinin yoxsul, maddi imkanları aşağı olan, yoxsulluq həddində yaşayan insanlara. Niyə verilməlidir bəzi adamlara bu evlər? Biz insan utandı dünənləri generalın yaşadığı evə baxanda. Artıq bugün Azərbaycan bütün ictimaiyyəti bunu deyir. Bəziləri deyir ki, ona təcili, nə bilim, ad verilsin, onsuz da ölkə dövlət başçısı bu məsələni həll edəcək. Amma mən bir şey deyim, o artıq Azərbaycan milli qəhrəmanıdır. O artıq bu xalqın qəhrəmanıdır. Sadəcə bunu dövlət başçısı təsdiqləyəcək. Çünki xalq bunu deyir ki, o bizim qəhrəmanımızdır. O şəhidlər bizim qəhrəmanlarımızdır. Mən bir məlumat da gəldi. Məlumat da deyib ki, Azərbaycan Respublikasının prezidenti İlham Əliyev deyir ki, mən vilayət Eyvazo dedim ki, 5-ci kolon satqınlar təxribat törədəcək. İlham Əliyev deyir ki, oraya yığışanları alqışlayıram. Beləliklə, Azərbaycan prezidenti öz fikrini ifadə elədi, öz münasibətini bildirdi, dünən oraya yığılan Azərbaycan xalqını alqışladığını dedi, xalqın iradəsini alqışladığını dedi, Qarabağ deyib, haykıran insanlara dəstək olduğunu ifadə elədi. Bən 5-ci kolonun nümayəndələri bundan nəticə çıxarsınlar, Rusiyadan və İrandan yal alanlar bundan nəticə çıxarsınlar və bilsinlər, Azərbaycan xalqı nə baş verirsə versin, dövlətinin yanında olacaq. Heç bir qüvvə bizi geri oturda bilməz. Bu olmayacaq. Bunu mən sizlərə demişdim. Mən bizim regionda da, Bakıda da bəzi ara qarışdıran qüvvələr, nə bilim Azərbaycan filan yerin təkibinə daxil olsun, nə bilim bəzi Rus başlılara, Fars başlılara demişdim. Olmayacaq. Arzularınız gözünüzdə qalacaq. Bu dövləti artıq 30 ildir Azərbaycan xalqı yuxarıda öz müstəqilliyini, suverenliyini əldə edib. Kimsiz bizim müstəqilliyimizi, suverenliyimizi əlimizdən almağa? Bu xalqı nə hesab edirsiniz ki? Mən Azərbaycan prezidentinə və Ali Baş komandana bu məsələyə görə təşəkkürümü bildirirəm. Nəhayət mən bir məsələdən danışmaq istəyirəm. Bu da nədir? Bu əvvəl bir fikrimi də deyim bu telekanallardan danışmışkən. Mən Azərbaycan Respublikasının rəhbərliyindən xahiş edirəm. Nəhayət bu Azərbaycan televiziya kanallarını Sovet sistemindən azad etmək vaxtı gəlib çatır. Bunlar gerizəkalı adamlardır. Bunlar Sovet düşüncə tərzi ilə yaşayan adamlardır. Bunlar nə veriliş idarə edə bilirlər, nə televiziya idarə edə bilirlər, nə normal informasiya çatdıra bilirlər, nə də bu cür fövqadə vəziyyətlərdə informasiya siyasətini qura bilmirlər. Mən bəzi ölkələrin münasibətlərinə toxunmaq istəyirəm. Siz bilirsiniz ki, Türkiyə dövləti, onun prezidenti Recep Tayyip Erdoğan, Xarici İşlər Naziri Mövlüt Çavuşoğlu öz münasibətlərini bildirmişdilər. Bu məsələ Türkiyə Müdafiə Naziri məşhur general Hulusi Akar da münasibət bildirib və Hulusi Akar'ın bir bəyanatı oldu. O həmin bəyanatında deyir ki, ermənilər, düşmən ermənilərə deyir ki, cümlə verdi, onlar başlarından böyük işə girişiblər. Fikir verin. Yəni, Hulusi Akar demək istəyir ki, bu düşmən ermənilər başlarından böyük qələt edirlər. Çox sağ olsun. Türkiyə Böyük Millət Məclisinin səddə məsələ münasibətini bildirib. Türkiyə millət vəkilləri də, siyasi partiya liderləri də bildirib. Dünən Ankara, İstanbul, İzmir'də, digər şəhərlərdə Azərbaycan ordusuna, Azərbaycan dövlətinə dəstək olaraq Türk qardaş və bacılarımız küçələrə çıxırlar. Çox sağ olsunlar. Biz heç vaxt bir-birimizi dar ayaqda atmamışıq, yenə də atmayacaq. Buna mən qətəminəm. O cümlədən bilirsiniz ki, bugün rəsmi məlumat yayıldı ki, bir neçə gündür Rusiyanın
Ermənistandakı gümrü hərbi bazasından, nə bilim, bunların ikilindən qalan vertolyotlar, rusların qalxıb gedib və Ermənistan, Türkiyə sərhədində güya uçuşlar keçirirlər, neynirlər. Türkiyə Müdafiə Naziri də bir gün əmir verib, bilirsiniz ki, silahlı və silahsız PUA-ları, pilotsuz uçuş aparatlarını qaldırıb Ermənistan sərhədində, Ermənistan tərəfə. Bunlar, bu Rusiya da elə bilir ki, bu Rusiya elə bilir ki, haçansa 1941-45-ci ildə müharibə aparılıb, qalib gəlib, özü də bunu Ruslar eləməyiblər, Gürcüstan eləyib, bunlar ki, dövlətə rəhbəri gəlməyiblər. Baxın, bunlar dövlətçilik tarixində rəhbəri gələn bu dövlətə kimlər olub. İndi bizə bəzilər görür ki, nə bilim, 20% torpaq itirmişsiniz, bu düşmən, xain ermənilər də, Kremlindəki siyasi dairələrdə. Və siz nə edəmişsiniz? 1941-ci ildə Almanlar hücuma keçəndə 100 minlərlə adamımız General Vlasov başda olmaqla xəyanət elədi. Ruslar gəlib Moskvanın 20 kilometrinə çatdılar. Leningrad şəhəri 4 il mühasirədə qaldı. Hansı təcrübədən danışırsınız? Sovet İttifaqında yaşayan xalqlar olmasaydı, o müharibədə Rusiya darmadağın olacaqdı. Mövcud olmayacaqdı heç bir gün. Və bu gün də bu regionda, Qafqaz regionunda, Qafqaz xalqlarının əsarətdə saxlamaq istəyən, onların suveren dövlətləri məhv eləmək istəyən, bu dövlətlərin dövlətçiliyini əlindən almaq istəyən iki ölkə var. Biri Rusiyadır, biri İrandır. Xalq olaraq bu hamı bilməlidir. Rusiya açıq Tekstə deyirəm, altın cızaraq deyirəm. Rusiya Qafqazda müstəqil dövlətlərin olmağını istəmir. Etnik separatizmində millətləri və xalqları qarşı-qarşıya qoyanda, qarşı durmalar yaradanda, xəyanət edəndə, insanları iqtisadi cəhətdən, siyasi cəhətdən, sosial cəhətdən, zəlil günlə Qoymaq istəyən də məhz Kremldir, Rusiyadır. Bunu Azərbaycan xalqı bilməlidir. Bunu biz hamımız bilməliyik. Bu ölkə tarixən bizi əsarətdə saxlayıb, indi də həzm edə bilmir ki, Azərbaycan müstəqil dövlətdir. Və Rusiya bir şey bilməlidir. Mən 1992 ilin yanvar hadisələrindən sonra bir söz demişdim, bir gün də deyirəm. Biz bütün məhrumiyyətləri dözməliyik. Bütün çətinliklərə dözməliyik. Lakin suverenliyimizi, müstəqilliyimizi, dövlətçiliyimizi Kremldəkilərin ayaqlarının altına atmamalıyıq. Bu çox böyük bir ləyaqətsizlik və şərəfsizlik olar. Bu xalq, Azərbaycan xalqı artıq 30-a yaxın müstəqilik yaşayırıq, çətinliklərimiz də var, torpaqlarımız işğal olunub. Lakin biz onların qarşısında baş əyməməliyik. Onların bizə təklif edildiyi planlarda Qarabağın işğaldan azad edilməsi üçün, nə bilim, Lavrov plan hazırlayır, bu erməni kələntəriyan, nə bilim, Şayqu belə getdi. Bu Rusiya bu yaxın günlərdə Libiyada Türk ordusu, həmin bu Şayqunun alqaşlardan ibarət Wagner ordusunu nə günə qoydu? Darmadağın elədi, tüpürüb dabanlarına qaçırdılar. Suriyada bu Rusiya hərbiçilərinin başına nələr getirmədi? Bu dövlət rüsvay olub, beynəlxalq aləmdə biabur olub. İndi də istəyir ki, Türkiyəni Azərbaycanla ki, münaqişəyə də cəlb eləsin. Türklər açıq buradakı münaqişəyə qarşısınlar, açıq şəkildə, hərbi cəhətdən. Yəni, Türkiyəni daha bir oyuna sahib eləsinlər. Nə var bunların patriarxı xoşuna gəlməyib ki, Recep Tayyip Erdoğan Ayasofya məbədini məscid elan edib rəsmi şəkildə. Siz kimsiniz? Siz nə başqa ölkədən məscid eləyir, məbəd eləyir, nəyini qarşırsınız? Ümumiyyətlə, bu nə deməkdir? Bu regionda nə qədər bu Rusiya bu oyunları çıxartacaq? Öz maşası ermənilərin əli ilə, xəyanətkar ermənilərin əli ilə. Mən bir dəfə demişdim, bir də deyirəm. Erməni adlı İyrənc məxluq və bu qul nökər xislətli,
düşmən erməni bu Rusun nökəridir. Nökəri olaraq da qalacaq. Heysiyyəti olmayan, mənliyi olmayan, ən alçaq, oğru, xain, qaraçı, nə qədər dünyada idbar, mənşəyi bilinməyən bu erməni, düşmən erməni daim bu Rusun sayəsində bu regionda mövcudluğunu qoruyub saxlaya bilib. Bugün Rusiya əlin çəksə, Ermənistan üstündən Ermənistan bir dövlət kimi yox olacaq. Hamı qaçacaq Ermənistandan. Nəinki Qarabağ, Ermənistandan qaçacaq bunlar. O qədər qorxaq, əfəldir bunlar. Və bizdə bəziləri bu erməniləri qaldırıb qoyurlar dağı başına ki, belə xalqdır, nədir? Heç bir xalq deyil. Nə xalqdır bu? Və mən nəhayət bir bəyanatı sizə oxumaq istəyirəm. Xahiş edirəm, diqqətli olun, diqqətlə qulaq asın. Bu da İranın, deməli, prezident aparatının rəhbəri Mahmud Vaizi Twitterdə Ermənistan-Azərbaycan sərhədində baş vermiş toqquşmalara münasibət bildirərkən deyib. Mən bayaq sizə Türkiyənin, hətta diplomatiyadan da kənar prezidentin də, Türkiyənin Böyük Millət Məclisi sədrinin də, Xarici İşlər Nazirinin də, hətta diplomatiyadan kənar ifadələr işlədərək Azərbaycanı açıq tekstlə müdafiə etməsini sizlərə dedim. Yəni sizlər yəqin ki, bunu mətbuatdan izləmişsiniz, YouTube kanallarında baxmışsınız, saytlarda baxmışsınız. Baxın, İranın administrasiya rəhbəri nə deyir? Ermənistan-Azərbaycan sərhədində baş vermiş toqquşma narahatlığa səbəb olub. O günləri bunlar deyirdilər ki, Xarici Nazirliyi təəssüflənirik, bu kişi də narahat olub. Görün sonra nə deyir? O yenə də deyir ki, İran iki ölkə arasında vasitəçilik edib, hər iki ölkə ilə yaxşı qonşuluq əlaqələrinə malikdir. Təbii ki, bu yalandır. Bu farslar İran rəhbərliyi, bunun dini rəhbərliyi, Xamneyi başda olmaq şərti ilə, Ruhani başda olmaq şərti ilə, bunların dövlət rəhbərləri, bunlar da ermənidən də beş vətərdilər. Erməni bunların kimi fərqi yoxdur. Bunlar da Azərbaycan xalqına düşmən siyasət deyirdilər. Bu tarixdən belə olub yerinə davam edir. Görün nə deyir. Fikir verin. Deyir ki, bu Mahmud Vaizi münaqişə tərəflərinin mənafeyi və ərazi bütövlüyünün təmini nəzərə alınmalıdır. Diqqət edirin. Münaqişə tərəflərinin mənafeyi və ərazi bütövlüyünün təmini nəzərə alınmalıdır. Yəqin ki, siyasətlə məşğul olan adamlar başa düşdülər. Tərəflərin ərazi bütövlüyünün təmini. Kimin ərazisinin bütövlüyü yoxdur bugün? Xeyr ola. Pozulan bizim ərazidir, işğal olunan bizim ərazidir. Bizim ərazimizin bütövlüyü təmin olmalıdır. Mən başa düşmürəm, bu Ermənistanın ərazisində olub ki? Bizim nə demək istəyir? Tovuzda atışma getdiyinə görə, iki dövlət sərhədlərində, bizlərə eşitdirir ki, mən çox əla başa düşürəm bu diplomatların, siyasətçilərin sətiraltı sözlərinin mənasını. Birdən Azərbaycan gedər, orada bir iki kənd alar, ya 5-6 yaşayış məntəqəsini ələ keçirər. Bizi xəbərdar eləmək istəyir ki, bunu nəzərə alın. Bu da İran. Bu da keçən dəfə deyim, istəmirəm, o sərt ritorikaya qaydım bir də. Bu da dinlə, imanla, Allahdan, Peyğəmbərdən danışan İran rejiminin, bəzilər məhzəb başlıyor, məhz İranın, Molla rejimindən danışıram, Xamneyi başda olmaq şərti ilə, bir də dövlət başçılarından. Mən İran xalqı ilə heç bir pis münasibətim yoxdur. Mənim orada 35 milyondan çox, hətta bəzilərdə 40 milyondan çox soydaşım yaşayır. Lakin, bugün İranda elə bir rejim var ki, bu rejim Kaçaryanla da, Sarkisyanla da, bir günləri o bilinmir hardan çıxan Paşinyanla da bu daim əməkdaşlıq edir. Fikir verin, bu il aprelin 24-də gedib İran rəsimləri erməni soyqırımı adlı bir, nə bilim, daşkəsəyə gülçü qoymadılar mı?
Kol kola gibi Ermenilerden. İşgal edilmiş arazilerimize silah, sursat bunlar geçirmir mi? Erzak yardımı bunlar göstermir mi? Ermeniler de seherden akşama dek temasta olan, Azerbaycan'a karşı hain planlar hazırlayan bu İran rejimi değil mi? Bu İran rejimini Azerbaycan halkı bilmeli. Hamneyi başta olmakla İran'ın mevcut rejimi Azerbaycan halkının düşmənidir. Ola bilər xalqın iradəsilə ən yaxın vaxtlarda bu dəstəni, bu çalma başları hakimiyyətdən uzaqlaşdırarlar, normal münasibətlər yaranar. Onlar üzdə bir söz deyir, mən Azərbaycan rəhbərliyini, Azərbaycanın rəsmi dairələrini başa düşürəm. Kim hakimiyyətdə də olsa standart cümlələr deyir bir-birimizə, nə bilim, İran'a belə tanıyıram, dostu, qardaşını, nə bilim, nədir. Dost qardaş sözü Azərbaycan üçün İranın rejiminin hakimiyyətdəki olanların qarşısına, adlarının qarşısına yazılar və onlar bizim dostumuz ola bilməz. Mən dün bir məsələ unutdum deməyə. Yanınıza gəlirmi? Qasım Süleymanı öldürüləndə ermənilərin dostu Qasım Süleymanı bəziləri göz yaş tökürdülər Azərbaycanda. Maşınlarını vururdular Qasım Süleymanlı şəklin. Yasını oxuturdular Qasım Süleymanlıya. Sosial şəbəkələrdə özlərini öldürürdülər. Və dünənlərimə dini şüarlar səsləndirən də bu cahillər idi. Belə cahillər idi. Vay şüvən qopardan, boş mənasız teatr tamaşalara quranlar. Mən hamıza müraciət edirəm. Şəkil vurmaq lazımdırsa, götürün şəhidimizin, şəhid generalımızın şəklini, vurun maşınlara. Vurun evlərinizə. Bizim öz generalımız var. Bizə Qasım Süleymanlar lazım deyil. Min dənə oyundan çıxan erməniləri dəstək verən, müxtəlif ölkələrdə terror aktör edən, gerayin satışı ilə məşğul olan. Bizim generalımız dünyada olan bütün generallardan mərkün üstündür. Mən onunla fərqli deyirəm. Bizə fəxr edilməli İran generalı lazım deyil. O zaman deyərdim ki, fəxr edərdim ki, o büyüm dar ayaqda mənə dəstək durardı. Açıq bəyanat verərdi heç olmasa. Zorla deyirlər. Bəyanatlar da zorla verirlər. İstəmir verirlər. Xahiş edirəm, açın, baxın onların dövlət rəhbərlərinin bəyanatına. Bunların Bakıda bəzi təşkilatları var. Azərbaycandan bunlar çıxarılmalıdır. Nə bilim, imdad təşkilatı, nə təşkilatı, nə imdad, nə nürük imdadı. Bunlar bir çox Azərbaycanın casusluq üçün gələnlərdir. Elə Sovet dövründə də bəziləri bu məqsədlə Azərbaycana yerləşdirilib. İndi söhbət düşür 5-ci kolondan. Mən elə belə demədim. 5-ci kolon bəzi daha başa düşmür. Mən açıq deyəm, hörmətli izləyicilərim, 5-ci kolon bugün Azərbaycanda qarşıdurma yaratmaq istəyən, Azərbaycan xalqını və torpaqlarını parçalamaq istəyən, hakimiyyətə ələ keçirmək istəyən Rusiyanın və İranın Azərbaycandakı 5-ci kolonudur. Burada dövlətin adını çəkmək lazımdır. Niyə gizlətirik? Nədən qorxuruq? Mən nəhayət bir məsələyə toxunuram, bununla da çıxışımı yekunlaşdırıram. Əlisən vətənlər, bilirsiniz ki, dünən Xaçmazda bir neçə gənc polis idarəsinə aparılıb, bir saatdan yuxarı orada saxlanıblar. Mən bu məsələnin təfərrüatlarını bugün bütün çılpaqlığı ilə öyrənmişəm. Bir daha deyirəm, hadisə belə olub, mənə çoxlu suallar gəlib mesaj kutusuna. Nə baş verir, niyə dünən Xaçmazda Azərbaycanın Ali Baş Komandanı və milli ordusu ilə həmrəlik nümayiş etdirilmək istəyən könüllü olaraq Tovuza getmək istəyən, Qarabağ getmək istəyən gənclər əllərindəki bayraqlar təhqir olunub, özləri təhqir olunub, dağıdılıblar üç nəfər, o cümlədən onlar da hər üçü
Oraya yığışanların hamısı mənim evladımdır. Mənim oğlum da polis idarəsində apardım. Kim rəhbərlik edib bu məsələyə? Dəqiq öyrənmişəm. Bu məsələyə rəhbərlik edən şəxs Xaçmaz rayon polis şöbəsinin rəis mavini Teymur Mehbalıyevdir. Məhz ona zəng oldum. Kim zəng edib onu da bilirəm. Digər hüquq mühafizə orqanları əməkdaşlarında bu işdə əli var. Bu adamları post patrol xidməti var. Hansı ki deyirsən oradakilər də vətən, millət, bayraq nə demək olduğunu bilmirlər. Bəzilərinin işi peşəsi 5 manat, 10 manat cəmaatdan alıb rüşvət xorluğuna məşğul olmaqdır. Və oradan aparıblar polis şöbəsinə, bilmirəm, dünən dedim adın Adəmdir, nədir, əməliyyatçıdır. Və orada sonradan Faiq Şabanov, polis rəisinin digər mavini o gənclərlə söhbət edildikdən sonra onları sərbəst buraxıblar və mən dünən bu məsələ ilə əlaqədə Daxili İşlər Nazirliyinə məlumat vermişdim. Əzizim vətəndaş, əziz Xaçmazlılar. Dünən Qubada da olub. Gənclər dəstək veriblər bizim milli ordumuza, dövlətimizə, şəhid ailələrinə. Niyə Xaçmazda tuturlar insanlar? Niyə Xaçmazda insanlar dəstək verəndə tuturlar? Dünən, əgər bir gün prezident deyirsə ki, mən dünən, deyir, Bakıda yığışan insanlara, baxın, bir daha deyirəm, özünüz oxuyub baxa bilərsiniz. Oraya yığışanlar deyir, alqışlayıram. Mən də Xaçmaz rayon polis şöbəsinin rəis mavini Teymur Mehbalıyevə sual verirəm. Prezident alqışlayır. Sən lənətləyə bilərsən, sən kimsən? Prezident sağ ol deyir xalqa. Sən insanları əlindən bayraq aldırırsan. Kimi, niyə qorxudursunuz bu cəmaatı? Siz kimsiniz ki sizdən də cəmaat qorxsun? Niyə qorxmalıdır? Niyə dağıdırsan insanları? Onların şəkilini çəkməyi belə yasaq edirsiniz. Oraya yığışan gənclərin. Və buna görə də övladımı apardınız. Digər mənim övladlarımızla polis apardınız. Özünüzü göstərməyə ki, biz nəsə elədik, nəsə hərəkət elədik. Nə hərəkət elədik? Cinayət baş verirdi orada. Neyindir insan gənclər orada, Xaçmazlı gənclər? Güyə sizdən qorxdular. Sizdən qorxub çıxmırlar, çıxmadı dünən Xaçmazlılar küçələrə. Mən deyəcəm, niyə görə çıxmadılar? Dünən sizin elədiyiniz iyrənc hərəkətə görə. Çox iyrənc hərəkətə görə. Və bir daha deyirəm. Siz də çıxın, deyin ki, Xaçmazlıdan yığışan insanları alqışlayıram. Prezident deyir, alqışlayıram. Əs sizin nə həddiniz var? Deyirsiniz ki, alqışlamıram. Siz kimsiniz gənclər aparırsınız? Bir daha deyirəm. Siz bu Xaçmazda insanları qorxu, vahimə altında saxlaya bilməzsiniz. Post patrol maşınlarını, siqnallarını verib küçələrdə gəzənməzsiniz. Siz bir karantin rejiminə rəhbərlik edə bilməyən, sahib çıxamayan bir adamsınız. Nə hərəkət edirsiniz Xaçmazda? Sizdən mi qorxacaq? Ali Baş Komandanı, dövləti, torpaqlarımızın müdafiəsinə qalxanda. Sizdən mi çəkinəcəyik? Hesab etsin Xaçmaz cəmaatı sizdən mi çəkinir? Xaçmaz gəncləri sizdən mi çəkinir? Xeyr, sizin hazırladığınız təxribatlardan alet olmaq istəmirlər. Yoxdur sizin üçün vətən, dövlət, millət, xalq. Başa düşmürsünüz bu anlayışları. Çünki siyasi cəhətdən kəm savadsız, bir savadsız. Mən təkcə ona görə demirəm, dünən aparılan insanlar arasında təkcə mənim övladım olub. Siz orada yığışan vətənpərvər gənclərin ruhunu sındırırsınız. Mən də deyə bilərəm sizə, siz çoxdan bu əməllərlə məşğulsunuz. Siz özünüzü Xaçmazda Şterlis kimi aparmayın. Hələ bilməyin, heç nədən xəbərimiz yoxdur. Siz bir iki il bundan öncə mənim istifadə etdiyim taksi sürücüsünü polis şöbəsinə aparıb ləyaqətsiz ifadələr yazdırdınız orada. Göstərmiş ki, bu adamın, bu jurnalistin nə bilim, rus dilində deyil asana siz rusca daşıma bacararsınız. Ona görə də adınız çıxıb ki, Putin sağlığına badə qaldırırsınız restoranlarda. Əgər deyilənlər bu iddialar və ittihamlar düz deyilsə, niyə prezidentin alqışladığı insanları siz polis şöbəsinə aparsınız? Niyə? Və dünən, əzizən vətənlər, əziz Xaçmazlılar, dünən
Gənclər polis şöbəsindən buraxıldıqdan sonra mənim də övladımın da mobil telefonuna həddindən artıq dezinformasiyalar daxil olub, müxtəlif şəkillər daxil olub, deyəcəyim də baş verib. Məndən xaçmazlı gənclər soruşurlar ki, siz niyə dünən gecə bizlərə müraciət etmədiniz? Bilirsiniz mi, niyə müraciət etmədim? Baxın, bunu mən məşğul olmalı deyiləm əslində. Bunu Dövlət Təhlükəsizlik Xidmətinin Xaçmaz rayon şöbəsi məşğul olmalıdır. Bu Xaçmazda WhatsApp-lara yayılan şəkilləri, məlumatları, dezinformasiyayı araşdırmalıdır. Bu onların vəzifə borcudur. Çıxarsın, qoysun ortağa bu adamlar kimlər idi? Nə idi şəkillər? Şəkillər birində göstərdik ki, güya dünən Xaçmaz rayon icra hakimiyyətinin qarşısında şəhidlərimizin cənazələri götürülüb. Bunlar məndə də saxlayıram. Bundan sonra məlumat yaydılar ki, nə bilim, Nizabada, Həbibkənddə, digər yerlərdə yerlərə güya şəhidlər gəlib. Məqsəd nə idi? Mən sizə deyəcəm. Bunların məqsədi nə idi? Biləcəksiniz. Bunun daha önce məlumat göndərdilər ki, Xaçmazın harasınsa insanlar yığışıb. Bilirsiniz mi müntəzəm niyə görə bu məlumatları evə göndərdilər mənə? Tək ki, biz evdən çıxaq. Biz evdən çıxaq. Bunlar da güya sabitliyi pozan adam kimi bizi gözaltına alsınlar, həbs etsinlər. Mehvalıyev, sən bunu edə bilməzsən. Mən istəsəydim, evdən çıxardım. Heç ruhum da xəbər tutmazdı. Mən istəsəydim, rayon gənclərinə müraciət eləyib, Nərimanov rayonunun küçələrində, əllərində bayraq bu dövlətə, Ali Başkomandana dəstək yürüyüşünü keçirərdim. Siz kimsiniz onun qabağını almağa? Siz bu xalq iradəsi qarşısında tab gətirə bilərdinizmi? Siz əhalinin iradəsi qarşısında tab gətirə bilərdinizmi? Bu məsələnin bir tərəfi. İkinci bir tərəfi. Siz nə istəyirsiniz ümumiyyətlə? Siz Mehvalıyev, mənim haqqımda, Daxili İşlər Nazirliyinə, keçmiş polis rəhbərliyi ilə əlbir olub göndərdiyiniz sənədi məcbur eləməyin çıxardım oxuyum. Nə adlar qoymamışsınız orada? Mən Daxili İşlər Nazirliyi Vilayət Eyvazova müraciət edəcəm. Siz mənə nə adlar qoymamışsınız orada? Siz mənə nələrdə ittiham edəmişsiniz Xaçmazda? Sizin diktəniz nə yazılan arayışdır? Siz müxtəlif yerlərdə, restoranda, kafedə, orada, burada gəlin mənə deyirlər. Ağzınıza nə gəlir danışırsınız? Mən də danışa bilirəm. Sizdən çəkinəcək heç bir yerim yoxdur. Öz pagonlarınıza, ulduzlarınıza hörmət qoyun. Baxın, pagonuna general hardadır? Polkovniklərimiz hardadır? Pagon gezdirəndən hardadır? Döyüş bölgəsindədir. Bu birinci dəfə deyirsiniz, şəxsi həyatı da müdaxilə edirsiniz. Mən bunu sizə sübut edirəm. Bu artıq neçinci dəfədir? Siz kimsiniz mənim şəxsi həyatıma müdaxilə etməyə? Yoxsa nə bilirsiniz ki, gündə 5 dəfə, 3 dəfə apardım filan restorana, nə bilim, ora, bura, onunla söhbət edim. Mən buna siz savadlı adam oldunuz. Bir daha deyirəm, siz savadsızsınız. Siyasi savadınız yoxdur. Sizin siyasi savadınız, bəlkə sizə ki, ehtiyacınız da yoxdur. Çünki ona görə ki, Rus başlısınız. Çünki 5-ci kanun, düz deyirlər Xaçmazda, buradakı dayaqlarından da biri sizsiniz. Ona görə də Azərbaycan prezidenti deyənlər sizin fikriniz üstə düşmür. Güya dünən Azərbaycan Daxili İşlər Naziri Vilayət Əsgərov əhali evlərindən çıxıb Milli Məclisin qarşısına azaldıq meydanından keçməklə gedəndə dağda bilməzdi Milli Məclisin qabağına dünən təxribatçıları dağıtdı ki, nə oldu? Dağıtdı. Güya onlar yığışanda onları dağıda bilməzdi. Dağıtmadı. Polis xalqla bir yerdə himn oxuyurdu. Amma siz post patrol xidməti, Xaçmazın polis şöbəsinin dövlət yol polisinin rəhbərliyi, 20 nəfər gəncin əlində milli bayrağımız durub Heydər Əliyev mərkəzinin qarşısında şəkil çəkdirirlər və o şəkildə mənim oğlum çəkib, düz eləyib, əcəb eləyib və siz maşına mindirirsiniz, Adəmdir, bilmirəm, Həvvadır, nədir? Bu adam hədəliyir ki, mən işgəncə verirəm, içəridə beyləyirəm, hansısa otağa salaram, ünvanı səhv salmayın. Ünvanımız cinayət törədən, rüşvətxor, əlinizdən öpənlərə gelməsin fikriniz.
Mənim bu dövlətdən başqa heç nəyim yoxdur həyatda. Mənim bu dövlətdən başqa sığınacağım yoxdur bu dünyada. Heç nəyim yoxdur. Mənim bir millətim var, bir dövlətim var. Ona da canım fəda. Dünən də dedim. Dünən də açıq ürək dedim, səhimi dedim. Mən General Həşimovun yanında olmaq istəyərdim. İndi. Şəhidimin yanında olmaq istəyərdim. Tək ki torpağım azad olsun. Sənin kimi Rus başlıqçınsa belə fikir, ideya yoxdur. Sən mənimlə ola bilməzsən. Sən mənim oğlun qədər, o yığışan gənclər, mənim balalarım qədər düşüncə tərzinə malik adam deyilsən. Yoxsa da biz səndən çəkinəcəyik. Dünən ora gedənlərdən çəkinəcəyik. Sözümüzü deməyəcəyik. Kaçmaz rayon polis şöbəsində bir sıra məlumatlara görə, iddialara görə siz iki tərəlik salmışsınız. İki hakimiyyəti yaratmışsınız. Elə deyirlər bütün rayonda. Polis işçilərinizi az qala belə deyir. Çünki siz heç cür həzm edə bilmirsiniz burada gedən değişiklikləri. Çünki məhz siz ölkədə aparılan islahat kursunu qəbul etmək istəmirsiniz. Bu da artıq köhnə dövr deyil. Olmayacaq bu. İmkan verməyəcək. Siz, nə bilim hara yazacaq, bir gün mənə məlumat çatıb, nə bilim iş yerinə məlumat göndərəcək mənə övladımın, göndər. Bu dəqə göndər. Bu saniyə göndər. Neyə nail olacaqsan? Orada oturan bilmir ki, prezident nə deyir? Orada oturan bilmir ki, xalq Ali Başkomandanın sözü ilə küçələrə çıxıb. Orada oturan bilmir ki, bugün Azərbaycan Ali Başkomandanı xalqı, milləti alqışladı. Ona dəstək verdiklərinə görə, dövlətə dəstək verdiklərinə görə, milli ordumuza dəstək verdiklərinə görə. Siz də çıxıb verərdiniz. Siz də himn oxuyarsınız. Deyəsən, Azərbaycan himni sizə çatmır. Sizə deyilənə görə düz deyirlər, Rusiya himni çatır. Gecən səhərdə axşama can farağat deyənib oxuyun. Tək tənha. Əlisən vətənlər, mən buna mütləq aydınlıq getirməliydim bu məsələyə. Çünki bu məsələ bir neçə illər davam edir. Bu adam şantajla, kimlərdənsə ifadə almaqla, özəl həyata müdaxilə etməklə artıq həddini aşmışdı bu Mehvalıyev. Və belə olanda nə qədər hörmət etmək olar, nə qədər insan fikirləşər ki, Azərbaycan polisidir, bugün sözümü deməyim, sabah deməyim, insanlar başqa cür başa düşərlər ki, mən özümə görə deyirəm, amma bu nə qədər davam edəcək? İndi də bunlar az idi. Mən özümə görə sesimi çıxamırdım, müraciət eləmirdim. Lakin dünən əllərində Azərbaycan bayrağını tutan xaçmazlı gənclərə qarşı elədiyiniz sizə bağışlanmayacaq. Sizə də bağışlanmayacaq. Post patrol xidmətinə bağışlanmayacaq. Bağışlanmayacaq. Getirib evin yanına daha gecə adam zadı qoymayın. Bir daha deyirəm, Teymur Mehvalıyev, mən evdən çıxsam, sənin ruhunun da xəbəri olmaz. Neyin ki, mən çıxsam? Xaçmaz gəncləri də axışıb çıxsaydılar, ruhun da xəbər tutmazdı. Sənin nə qabiliyyətin, bacarığın var ki, bizi qarşımıza alasın? Sənin nə profesionallığın, peşəkarlığın var ki? Onsuz da biz Daxili İşlər Nazirliyinə mən müraciət edib sizin dünənki hərəkətinizin bədəlini ödətəcəyəm. Darıxmayın. Dünən Daxili İşlər Nazirliyi indi sənə düzəltirsiniz, orada nə düzəltirsiniz, mən sizdən tələb edirəm. Dünən xaçmazlı gəncləri polis şöbəsində aparmışsınız, qeydiyyatı salın, vaxtını da bilirəm, dəqiqəsini də bilirəm. Rəsmiləşdirin, niyə görə saxladığınızı da deyin. Və bəzilərini işitmişəm, yıxışıb orada ifadə almaq siz ki, məhv olmaq aşıq yox demişdi ki, yürüş eləyək, neyinək, əcəb eləyək demişdi. Kimdən ötürü yürüş eləyirdi? Bu dövlətdən ötürü, bu millətdən ötürü. Əgər mənim oğlum dünən səhər tezdən Azərbaycanın Ermənistan sərhədində, Tovuzda gedən döyüşlərlə bağlı səhər tezdən mənə demədən müraciət eləyib, Müdafiə Nazirliyinə könüllü olaraq müharibə getmək istədiyimi bildirib. Bugün pandemiyanın ən ağır şəraitində işə gedir. Özünüz bilirsiniz orada nə qədər insan yığışır, insanlara qəbul edir. Əgər
Mənim oğlum dünən oradan keçib, əlində bayraq tutub, dövlətinə, millətinə, ordusuna dəstək verən gəncləri görüb. Baxıb, laqeyd keçsəydi, onu mən bağışlamazdım birincisi. Düz eləyib. Belə də olmalıdır. Hər bir Azərbaycan gənci belə hərəkət etməlidir. Söhbət dövlətdən gedirsə, milli ordudan gedirsə, dövlət mənafeyindən, milli mənafeyindən gedirsə, söhbət. Dövlətimizin çətin günündən gedirsə, mənim də övladım, digərlərinin övladı kimi millətin, xalqın ön sırasında olmalıdır. Bu belə də olub, həmişə olub, bundan sonra da olacaq. Sizin kimilər belə hərəkətlərlə, təxribatlarla, şantajlarla belə məsələlərə kölgə sala bilməyəcəksiniz. Elə əlinizdən gələn də şantajdır, nə bilim, belə-belə şeylərdir. Başqa əlinizdən heç bir şey gəlmir. Əsasən vətənlər, mən digər məlumatlar da vardı, onlar haqqında da məlumat verəcəkdim, lakin çox təəssüf ki, bu məlumatları verə bilmirəm. Lakin mən sizə bir şey vəd edirəm. Bilirsiniz ki, dünənləri Bakıda keçirilən mitingdə Azərbaycan Respublikası Müdafiə Nazirliyinin baş qərargah rəisi Necməddin Sadıqovun istifası tələb olunub. Hətta bir qədər də uzağa gedərək bu adamın asılmasını belə tələb ediblər bəzi qruplar. Ümumiyyətlə, Necməddin Sadıqov kimdir? Bu adam nə vaxtdan fəaliyyətə başlayıb? Bu adamın valideynləri kimdir? Bu adamın doğrudan mı Ermənistan gümrük bazasında xidmət edən qardaşı var ya yoxdur? Bu məsələlər haqqında mən sizə əlavə məlumat verəcəyəm. Bu məsələlərdə siz tam məlumatlanacaqsınız. O cümlədən bəzi şikayətlər də var məndə, ərizələr də var. Mesaj kutusuna göndərilən sizlərin təklifləri də var. Gənclərin də müraciəti var. Mən bir daha Xaçmazlı gənclərə təşəkkür edirəm. Onların qarşısında baş əyirəm. Sizlərə əlaqət saxlayacağım. Azərbaycan vətənimiz üçün lazım olanda bir daha sizlərə müraciət edəcəm. Sizlərin önündə olacağım. Sağ olun, gecəniz xeyirə qalsın.